Füzuli şəhərinə köçən daha 30 ailəyə evlərinin açarları təqdim edilib. RTV xəbər verir ki, mərasimdə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin əməkdaşları iştirak ediblər. Bununla da Füzuli şəhərində 500 ailə olmaqla 1854 nəfərin daimi məskunlaşması təmin edilib. Qarşıdakı günlərdə Füzuli şəhərinə ailələrin köçürülməsi davam edəcək.